Şəkildəki idmançının adı, familiyası Tofiq nədir? Musayev. Nə demək istəyirsən burada ona? Tofiq Musayev yaxşı idi. Amma indi uduzduğu döyüşə çox üzüldüm. Baxırdım o döyüşə də. Qəşəng döyüş idi. Amma Tofiq Musayev bizi döyüşdə məğlubiyyətimizi qəşəng idi. O döyüşdə qəşəng iştirak eləmişdi. O 2-ci Qarabağ müharibəsindən güclü nailiyyətləri var idi. Ona görə də mən onu Tofiq Musayevi çox sevirəm. O bizim böyük dostumuzdur. Şəkildəki idmançının adı, familiyası. Tofiq Musayev. Nə demək istəyirsən ona? O bizim qəlbimizin qəhrəmanı. O UFC-də uduzsa belə qorxusu yoxdur. Gələcəklə qabaqdadır. İkinci Dedi. Qarabağ müharibəsini istər bəli, onu bilirik. Yəni o bizim onun üçün qəlbimizin qəhrəmanıdır. Hər qələbənin bir məğlubiyyəti var. Məğlubun hissini bilməsən, qazancını bilə bilmərsən. İndi əgər bu videonu görsə, məğlub belə olsa, əsla üzülməsin. Bizim qəlbimizdədir. Bizim üçün nömrə 1-dir. Bu UFC-dir. Yəni burada qarışıq döyüş gedir. Artıq növbəti daha təcrübəli bir halda qalib olar. Şəkildəki idmançının adı, familiyası. Bilmirəm. Niyə? Mən karateysəm. Tofiq Musayev. O yəni 44 günün qalibidir. Bir məğlubiyyətin ona heç nə olmaz. Biz onun həmişə yanındayıq. O bizim ürəyimizdir. Vallahi bilmirəm, düzün deyim. Təzədə UFC-də dünən döyüşmüşdü deyəsən, ya 22-si. Amma adı yadımda deyil, düzün deyim. Çox UFC ilə belə maraqlanıram ona görə. Əlvan olub. Yıxılmışdım, operasiya olmuşdu. Niyə yıxılmısan? Getdim yolda yerdə işlə, ayağım ilişdi, yıxıldım. Kim səni cəlb elədi, yıxıldı? Heç kim elə getdim yolda. Şəkildəki idmançının adı, familiyası. Tofiq Musayev. O bizim fəxrimizdir. Uduzmayıb o, əslində bizim qalibimizdir. Döyüşdür bu, hər şey ola bilər, amma o bizim vətənimiz uğrunda döyüşüb. O hər zaman qalibdir.